Əmişli rayonunun Murğuzallı kəndində 26 yaşlı şəxsin intiharı ilə bağlı bəzi detallar məlum olub. Xəbərin əldə etdiyi məlumata görə, Rəhman Yaquboğlu Qəhrəmanov Bakı şəhərində mağazaların birində satıcı olaraq çalışıb. O, bir müddət olarmış ki, öz kəndlərindən olan ailəli xanımla sevgi münasibəti yaşayıb. Sevgilisi Bakı şəhərində kirayə qalıb. Qadın rəsmi nikahının Rəhman Qəhrəmanovla evlənəcəyi vaxtı pozacağını bildirib. Mərhumun yaxınları isə onun sevgilisini qəbul etməyi istəmiyib. Buna səbəb kimi qadının yaşca ondan böyük olması və iki uşağının olması göstəriblər. Rəhman Qəhrəmanov martın 13-də ana və atasını görmək üçün İmişli rayonunun Murğuzallı kəndinə gedib, hətta getdiyi gün həyətdə yerbəliyib, digər təsərrüfat işləri ilə məşğul olub. Bu gün səhər saatlarında onun asılmış meyti yaşadığı evin həyətindəki tövlədə aşkarlanıb. Onun telefonunda son dəfə sevgiləsi ilə yazışdığı aşkarlanıb. Qadın ona yazaraq münasibətlərinin bitdiyini və heç vaxt görüşməyəcəklərini önə bildirib. Hazırda faktla bağlı İmiş rayon prokurorluğunda araşdırma aparılır.